Bugün biz 5-ci sinif dərsliyində onluq kəsirlərin bölünməsi mövzusunu öyrənəcəyik. Açırıq səhifə 102-ni. Səhifə 102-də uşaqlar birinci misala baxaq. Birinci misalda belə bir çalışma var. Deməli 3.6 bölünsün 6. 3.6 bölünsün 6. Uşaqlar, 3-ün içində 6 var mı? Yoxdur. Onda bura 0 yazasıyıq. Deyəcəyik ki, 3-ün içində 0 dəfə 6 var. 3-ün içində 0 dəfə 6 var. 0 dəfə 6-nın 0 eləyir. Tamını qoydu. 3-dən 0 çıxanda 3. 36-da da 6. 6 dəfə. 0.6. Deməli, cavabımız olacaq 0.6. İndi ikinciyə baxaq. İkincidə 4.5 bölünsün 9 var. 4.5-i 9-a bölə. 4-ün içində 9 var mı? Yoxdur. Onda bura 0 yazasıyıq yenə də. Deyəcək ki, 4-ün içində 0 dəfə 9 var. 0 dəfə 9-un 0 eləyir. 4-dən 0 çıxanda 4 eləyir. Və 5-i düşürürük. 45-də 9, 5 dəfə. 5 dəfə 9-un 45 və 0-ı yazırıq. 0.5. Gəldi 2.7 bölünsün 3 misalına. Deməli, burada nə oldu? Cavab 0.5 oldu. Bu üçüncü misala baxaq indi. Bunu hesablayaq. 2.7 bölünsün 3. 2-nin içində 3 var mı? Yoxdur. Onda yenə də 0 yazasıyıq. Deyəcək ki, burada 0 dəfə 3 var. 0 dəfə 3-ün 0 eləyir. 2-dən 0 çıxanda 2. 7-ni düşürək. 27-də 3. 9 dəfə. 9 dəfə 3-ün 27. Deməli, cavab olacaq 0.9. 4-cü misalımıza baxaq indi. 3.5 bölünsün 5. 3.5-i 5-ə bölə. Deməli, 3-ün içində 5 var mı? Yoxdur. Yenə də 0 yazırıq. 0 dəfə 5-in 0. 35-də də 5, 7 dəfə. 7 dəfə 5-in 35 və bölünmə tam olduğuna görə. Burada bir dənə 0 qoyuruq, olur 0.7. 5-ci sualımıza baxaq. 5-də, yəni 1-ci çalışmanın 5-ci sualı. Deməli, 1.4 bölünsün 7. 1.4-ü 7-yə böləndə. 1-in içində 7, 0 dəfə. 0 dəfə 7-nin 0. 1-dən 0 çıxanda 1. 14-də 7, 2 dəfə. 2 dəfə 7-nin 14. 0.2. O da bərabərdir. 0.2 eləyir. İndi gəldik 6-cı suala. Deməli, 5.4 bölünsün 6-nı hesablayaq. 5.4 bölünsün 6. 5-in içində 6 var mı? Yoxdur. Yenə də 0 yazırıq. 0 dəfə 6-nın 0. 5-dən 0 çıxanda 5. Yenə də yanına 4-ü düşürük. 54-də 6, 9 dəfə. 9 dəfə 6-nın 54. Və cavab olacaq 0.9. Gəldi 7-ci misalımıza. 12.2 bölünsün 6. Gəlin bunu hesablayaq. 12.2 bölünsün 6. 12-nin içində 6, 2 dəfə. 2 dəfə 6-nın 12. 2-ni düşürdün. 2-nin içində 6, 0 dəfə. 0 dəfə 6-nın 0. 0 qoyuram yanına. İndi deyəcək ki, müəllim, bəs bu 0 haradan çıxdı? Uşaqlar, baxın. Bu, onluq kəsir olduğuna görə, yəni 12.2 axı onluq kəsirdir. Da, 12.2. Bu, onluq kəsir olduğuna görə və biz bilirik ki, onluq kəsirin axırına, yəni sonuna 0 artırıb, istədiyimiz qədər 0 artırıb, silmək olar. Yəni, onluq kəsirin sonuna istədiyimiz qədər 0 artırıb, silmək olar. Yəni, 12.2 həm də 12-dən 120 deməkdir. Həm də 12-dən 1200 deməkdir. Və s. Ona görə də biz təsəvvür eləyəcəyik ki, bu 12.2-nin axırlarında görünməyən sıfırlar çoxluğu var. Bax, belə. Görünməyən sıfırlar çoxluğu var. Və biz dedik ki, 12-nin içində 6, 2 dəfə, 2 dəfə 6-dan 12 çıxdı, tam çıxıldı. İndi burada 2, yəni 0 qaldı. Burada 2-yi düşürəcəyik. 2-nin içində 6, 0 dəfə. Yəni 2-nin içində 6 yoxdur. Onda 0 yazasıq. Deyəcəyik ki, 2-nin içində 0 dənə 6 var. 0 dəfə 6-nın 0. Çıxdıq, 2 qaldı mı? 2 qaldı mı? Bəli. İndi burada görünməyən sıfırlardan birini düşürürük. Bax, bu cür sıfırlardan. Görünməyən sıfırlardan birini düşürdü. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. Çıxdıq 2 qaldı. Yəni də o görünməyən sıfırlardan birini düşürdü. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. Yəni də bir sıfır düşürük. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. Və s. Bu şəkildə davam eləyəcək. Yəni, ömrümüzün axırına qədər bu bölmə bitməyəcək.
Burada olacaq 2 tam 0 və 3 ilə elə ömrümüzün axırına qədər burada ardıcıl gedəcək. Çünki bölünmə davam eləyəcək. Elə 2 qala-qala durur. 2 qalır, 1 0 düşürük, 20 də 6 3 dəfə. Yenə də 2 qalır, 1 0 düşürük, 20 də 6 3 dəfə. Bu şəkildə bu ömrümüzün axırına kimi davam eləyəcək. Ona görə də uşaqlar burada tam bölünmə alınmayacaq. Tam bölünmə alınmadığına görə bizim aldığımız ifadədə uşaqlar baxın 3'lər görsünüz dövr eləyir. Dövr etdiyinə görə belə kəsirlərə dövrü onluq kəsirlər deyilir. Dövrü onluq kəsirlər. Biz dövrü onluq kəsirlər keçməmişik. Yəni bu dövrü onluq kəsirlər uşaqlar 5-ci sinif mövzusu deyil. Ona görə də gəlin bu misalı beləcə saxlayaq. Sadəcə onu sizə deyə bilərəm ki, belə kəsirləri necə ifadə edirlər? 2 tam 0. Bu dövr eləyən ədəd rəqəmlər ki var, ha, onu da mörtərzədə yazırlar. Yəni elə bir şey bulamsın yığıb bir mörtərzəyə yazırlar. 2 tam 0 dövrdə 3 deyirlər buna. Yəni bu misal bura niyə düşüb bilmirəm. Yəni düşməli deyil. Çünki bu tam bölünmür. Bu misal tam bölünmür. Tam bölünmədiyinə görə də 5-ci sinif səviyyəsində gəlib cavab alınmır. İndi gəldi o birisi 8-ci sualımıza. 24.8 bölünsün 8. Bunu da bölə 24.8-ə 8-ə bölə. 24-ün içində 2 dənə 8 var. 3 dənə. 3 dənə 8-in 24. Çıxdı 0 alındı. 8-i düşürürəm. 8-in içində 2 dənə 8 var. 1 dənə. 1 dənə 8-in 8. Çıxdı 0 alındı. Cavab olacaq 3.1. İndi gəldi 9-cu suala. 9-da 72.9 böl 8 verilir. Gəlin bölə. 72.9 bölünsün 8. 72-də 8 9 dəfə. 9 dəfə 8-in 72. 9-u düşürürəm. 9-da 8 1 dəfə. 1 dəfə 8-in 8. 9-dan 8 çıxanda 1. Aha. İndi bunun axırında görünməyən sıfırlar ki var idi. Ha. O sıfırlardan birini düşürdüm. 10-da 8 1 dəfə. 1 dəfə 8-in 8. 10-dan 8 çıxanda 2. Yəni 1 sıfır düşürürəm bura. 20-də 8 2 dəfə. 2 dəfə 8-in 16. Bunu biraz yuxarı qaldıraq. İndi 16'da 20'dan 16 çıxanda 4 eləyir. Yenə də görünməyən sıfırlardan birini düşürürəm. 40'da 8 5 dəfə. 5 dəfə 8-in 40. Çıxdı 0 alın. Cavab olacaq 9 tam 10.000'də 1125. Bərabər 9 tam 10.000'də 1125. Gəldi uşaqlar. Axırıncı 10-cu suala. 1-ci misalın 10-cu sualına. 10-cu sualda deyilir ki, 35 tam %15 bölünsün 5. 35 tam %15-i 5-ə bölər. 35-in içində 5 neçə dəfə var? 7 dəfə. 7 və 5-in 35. Bunlar çıxanda 0. 7 tam qalaq. Bunlar çıxanda 0 alınır. 1-i düşürəcəm. 1-in içində 5, 0 dəfə. 0 dəfə 5-in 0. İndi 5-i düşürəcəm. 15-in içində 5, 3 dəfə. 3 dəfə 5-in 15. Cavab olacaq 7 tam %3. Bərabərdir. 7 tam %3. Birinci çalışmanın suallarını həll edib qutardıq. Gəlir indi ikinci çalışmaya. Deməli çalışma nömrə 2. Baxaq yenə də A variantına. 17 tam 10'da 6 bölünsün 8. Gəlin bölə. 17 tam 10'da 6 bölünsün 8. 17'nin içində 2 dənə 8 var. 2 dənə. 2 dənə 8'in 16. 7'dan 6 çıxanda 1. 6'ını düşürdü. 16'nın içində 2 dənə 8 var. Cavab alacaq 2 tam 10'da 2. İndi B variantına baxaq. 14 tam %37 bölünsün 3. Bunu da bölək. 14 tam %37 bölünsün 3. 14'ün içində 2 dənə 3 var. 4 dənə. 4 dəfə 3'ün 12. 4'dən 2 çıxanda 2. 3'ü düşürürəm. 23'ün içində 2 dənə 3 var. 7 dəfə. 7 dəfə 3'ün 21. 3'dən 1 çıxanda 2. 7'ni düşürürəm. 27'nin içində 2 dənə 3 var. 9 dəfə. 9 dəfə 3'ün 27 və tam bölünməyə alındı. İndi uşaqlar burada 14'ün içində 2 dənə 3 var. 4 dəfə. Yəni tamın içindəki tamın içindəki sayı tam kimi qəbul edəcəm və bundan sonra vergül qoyacaq. Alınacaq 4'dən %79. 4'dən %79. Gəldi indi C variantına. 2 tam 1300 bölünsün 4. Bunu da bölə. 2 tam 1300 bölünsün 4. 2 tamın içində neçə dənə 4 var?
Heç neçə dənə? 4 yoxdur. Ona görə də bura 0 yazırıq. 0 dəfə 4-ün 0. 2-dən 0 çıxanda 2. 2 düşürürəm. 23-də 4, 5 dəfə. 5 dəfə 4-ün 20. Çıxdıq 3. 30'da, bak 0'ı düşürdüm. 30'da 4, 7 dəfə. 7 dəfə 4'ün 28. Çıxdıq 2 qaldı. Bu 0'ı düşürdüm. 20'da 4, 5 dəfə. 5 dəfə 4'ün 20 və bölünmə başa çatdı. Alınacaq 0 tam 1000'də 575. Bərabərdir 0 tam 1000'də 575. Gəldi D variantına. D variantında 5 tam %82 bölünsün 4. Bunu da hesablayaq. 5 tam %82 bölünsün 4. 5'in içinde 4 bir dəfə var. Bir dəfə 4'ün, ya bir tam da, yəni ses vericimizi koymalıyıq. Bir dəfə 4'ün 4. 5'dən 4 çıxanda 1. 8'i düşürdü. 18'də 4. 4 dəfə. 4 dəfə 4'ün 16. 8'dən 6 çıxanda 2. 2'ni düşürdü. 22'də 4. 5 dəfə. 5 dəfə 4'ün 20. Qaldı 2. İndi uşaqlar, bak burada bayaq dediğim o görünmeyen sıfırlardan birini düşürdüm. 20'də 4. 5 dəfə. 5 dəfə 4'ün 20. Cevab olacak 1 tam 1000'de 455. 1 tam 1000'de 455. Geldik Y variantına. Y variantında 7 tam 1000'de 77 bölünsün 7 var. 7 tam 1000'de 77 bölünsün 7. 7'de 7 bir defa. Bir defa 7'nin 7. Bu 0'ı düşürürüm indi. 0'ın içinde 7, 0 dəfə. 0 dəfə 7'nin 0. İndi 7'ni düşürürüm. 7'nin içinde 7 bir dəfə. Bir dəfə 7'nin 7. İndi bu 7'ni düşürürüm. 7'nin içinde 7 bir dəfə. Bir dəfə 7'nin 7. Cevap 1 tam 1000'də 11 alınacaq. 1 tam 1000'də 11. Sonra geldi F variantına. 1 tam 1000'də 318 bölünsün 2. Bunu da böləc. 1 tam 1000'də 318 bölünsün 2. 1 tam içinin içinden 2 var 0 dəfə. 0 dəfə içinin 0. 13'de 2. 13'de 2 6 dəfə. 6 dəfə içinin 12. Bu 1'i düşürə. 11'de 2 5 dəfə. 5 dəfə içinin 10. 8'i düşürə. 18'de 2 9 dəfə. 9 dəfə içinin 18. Bölümünə başa çatdı və cavabımız oldu. 0 tam 1000'də 659. İndi uşaqlar. Gəlirik. Gəlin burada. 5 nömrəli çalışmanı da eləyək. Daha misallardan canımız qutarsın. Sonra keçək məsələlərə. 3, 4, 6, 7-ni də sonra eləyək. Əvvəlcə 5 nömrəni də eləyək. Qoy, birinci misallarımızı həll eləyək qutara. Çünki tapşırıq verəcəm. Sonra 4, 5, 6, 7-ni də həll eləyək. Deməli uşaqlar 5 nömrəli çalışmaya baxaq indi. Çalışma nömrə 5. Çalışma nömrə 5 nə deyir? Bölünməli yerinə yetirilmiş, lakin vergülün yazılması unudulmuşdur. Səhvi düzəldi. Gəlin düzəldi. A variantı. 8 tam 10'da 2 bölünsün 2 bərabərdir. 41 verilir uşaqlar. 8 tam 10'da 2 bölünsün 2. 8'de 2 4 dəfə. 4 dəfə 2'nin 8 eləyir. Vergülümü qoymalıyam da. 4 dəfə 2'nin 8 eləyir. 2'ni düşürdüm. 2'də 2 bir dəfə. Bir dəfə 2'nin 2'yi. Bölümünə başa çatdı, alındı 4 tamamda 1. Deməli, burada vergül, bax, 4 ilə 1'in arasında olmalı imiş. Burada qoymalı imişik 4-ü, vergülü. Bunu başqa cürə tapa bilərik uşaqlar. 8 tamamda 2 böl 2 bərabərdir, 41 verilməmişdir. İndi biz nə arasıyıq? 8 tamamda 2-ni burada saxlayasıyıq, bu böl 2-ni digər tərəfə vur 2 kimi çəkirəsiyik. Yəni, 41... Bu böl 2-ni digər tərəfə vur 2 kimi çəkirəcəm. Bax, 8 tam 10-da 2 bu tərəfdə qaldı. Bu 2-ni digər tərəfə çəkirdim. Digər tərəfə çəkiləndə əməliyyat tərsinə dəyişdi. 41-i də 2-yə vuranda 82 eləyir. İndi baxın, 8 tam 10-da 2-ni yerinə 82 aldım. Bu ola bilməz. Yəni burada bir dənə vergül olmalıdır. Əgər burada vergül olmalıdırsa, deməli ki, burada da bir vergül olmalıdır. Çünki 2 dəfə 1-in 2 eləyir, 2 dəfə 4-ün 8 eləyir. Ortadakı vergülləri də qoymalıyıq. Yəni, belə üsulunu tapmaq olar, sadəcə rahat şəkildə belə bölüb də tapmaq olar və çox vərdiş eləmişsinizsə uşaqlar, elə baxan kimi də tapmaq olur da, yəni 8 tam 10-da 2-nin 2-yə bölündə 4 tam 10-da 1 eləməlidir və yəni bu baxan kimi də bilmək olur. Gəldik B variantına. 3 tam 81 bölünsün 3 bərabərdir 127. Gəlin belə baxaq. 3 tam 81 bölünsün 3. 3'ün içinde 3 bir dəfə vergülümü qoydum. Bir dəfə 3'ün 3.
8-də 3, 2 dəfə, 2 dəfə 3-ün 6. 21-də 3, 7 dəfə, 7 dəfə 3-ün 21. Deməli, vergül 1-dən sonra qoyulmalı imiş. Mənə belə olmalı idi, bax, uşaqlar. Sonra gəldik C variantına. 1 tam 1992 bölünsün 8, bərabər 249 verilib. İndi bunu bu cür şəkildə bölməklə də eləyə bilərik. Bayaq dediyim üsulla da eləyə bilərik. Bax, 8 dəfə 8 dəfə 9-un 72. 7-dən 8, yəni buna vura vurmalıyam. Bax, 249-u gəlin 8-ə vuraq. Görək neçə alınır. 8 dəfə 9-un 72. 7 yadda. 8 dəfə 4-un 32, o da 7. 39, 3 yadda. 8 dəfə 3-un 24. Bağışlayın, 8 dəfə 2-un 16, o da 3, 19. Bax, gəlib 1 tam 1992 alınmalıydı, amma 1992 alındı. İndi burada 1 tam alınması üçün, yəni vergüldən sonra 3 rəqəm olacaqdır, 1 tam ayırsa. Deməli, burada da vergüldən sonra 3 rəqəm olmalıdır. Onda biz nə eləməliyik? Qalara bir dənə 0 artırmalıyıq. Yəni, əslində, cavabımız nə olmalıdır? 0 tam 1249 olmalıdır. Bunu belə də tapa bilərik. 1 tam 1992-ni 8-ə bölə. 1-in içində 8 yoxdur. 0 yazır. 0 dəfə 8-in 0. 19-da 8. 19-da 8 2 dəfə. 2 dəfə 8-in 16. 39-da 8. Deməli 4 dəfə. 4 dəfə 8-in 32. 70-də 8 9 dəfə. 9 dəfə 8-in 72. Baxın, 0 tam 249. Burada isə 249 alınıb. Deməli ki, burada vergül bax 2-dən 2-nin qabağında olmalı imiş. Burada bir dənə 0 olmalı imiş. Gəldiyi D variantına. 9-dan %45 bölünsün 5 bərabərdir 189 yazılıb. 9-dan %45 bölünsün 5. 9-da 5 bir dəfə, bir tam dəfə. Bir tam dəfə 5-in 5. 44-də 5 8 dəfə. 8-də 5-in 40. 45-də də 5 9 dəfə. Deməli ki, 1 tam %89 alındı, amma burada 189 veriblər. Onda vergül 1-dən sonra olmalı imiş. Sonra gəldik Y variantına. 11 tam 1916 bölünsün 9 bərabərdir 1324 yazılıb. Gəlin baxaq görək düz yazılıb yoxsa səhv. 11 tam 1916 bölünsün 9. 11-in içində 9 1 tam dəfə. Bir dəfə 9-un 9. 11-dən 9 çıxandı 2. 29-da 9 3 dəfə. 3 dəfə 9-un 27. 9-dan 7 çıxandı 2. 21-də 9 2 dəfə. 2 dəfə 9-un 18. 20-dən 18 çıxanda 3. 36-da 9. 4 dəfə. 4 dəfə 9-un 36. Deməli, vergül 1 ilə 3 arasında olmalıymış. Yəni, bura burada. Və nəhayət F variantına gələk uşaqlar. F variantını buradan yazıram. 62.8 böl 8 bərabərdə 785 verilib. Görək, düzdür, yoxsa səhv. 62.8 bölünsün 8. 62-nin içində 8, 7 tam dəfə. 7 dəfə 8-in 56, 13-dən 6 çıxanda 6, 8-i düşürdü. 68-də də 8, 8 dəfə, 8 dəfə 8-in 64, 4 qaldı. İndi burada görünməyən sıfırlar toplusundan bir dənəsini düşürəndə 40-da 8, 5 dəfə, 5 dəfə 8-in 40. 7 tam %85 verici burada olmalı idi, 7 ilə 8 arasında. 5-ci misalımızda qutardıq. Uşaqlar, deməli biz səhifə 102-də 1-ci, 2-ci və 5-ci çalışmanı qutardıq. İndi tapşırıq belə olacaq. Videonu saxlayırsınız, videonu saxlayıb, başlayırsınız çalışma 1-i, 2-ni və 5-i özünüz həll etməyə. Əgər özünüz həll eləyə bilsəz, nə yaxşı. Həll eləyə bilməsəz, onda yenidən videonu açırsınız və bir də baxırsınız. Sonra yenə də videonu bağlayıb, yenə də başlayırsınız həll etməyə. Əgər həll edə bilirsiniz, nə yaxşı. Yəni, özünüz sərbəst şəkildə həll eləyə bilənə qədər, uşaqlar, bu işi təşkarlayın. Hər dəfə videodan baxın, öyrənin. Sonra videonu saxlayın, misalları həll etməyə çalışın. Həll edə bilsəz, videonun ardına baxın. Həll edə bilməsəz, təkrar baxın. Yəni, bu şəkildə öyrənməyə çalışın uşaqlar. İndi gəldik 3, 4, 6 və 7-ci məsələləri həll etmək. İndi məsələ həllərinə gəldik. Görək burada nələr deyilir. 3-cü çalışma. Y bərabərdir, x bölünsün 3 və y bərabərdir, x böl 6 münasibətinə uyğun cədvəl qurun. Burada x-in qiymətləri onluq kəsirlərdir. X-ə qiymət verərkən natural ədədlərin bölünmə əlamətlərindən istifadə eləyin.
Məsələn, bax, nümunə verib bizə orada. Elə gəlin o nümunədən istifadə eləyək. Bax, belə bir nümunə verib burada uşaqlar. Burada yazıb, y bərabərdir, x bölünsün 2. Başqa bir funksiya üçün yazıb bunu. Gəlin biz elə verilmiş misal üçün də həll eləyək. Görək nə olur. Bax, burada 2.64 yazıb. Burada 1.32. Burada 6.84 yazıb. Burada 3.42. Burada yazıb 0.48. Burada da 0.24. Və nəhayət burada yazıb. Deməli 0.26. Burada da 0.13. İndi uşaqlar, baxın. Y x bölü 2 üçün y-ə 1.32 verib. X-ə 2.64, yəni x-i 2.64 götürüb. 2.64-ü 2-yə bölüb, alıb 1.32 yazıb y-in qabağına. Sonra x-ə 6.84 götürüb, 6.84-ü 2-yə bölüb, y-in qabağında yazıb alınan cavabı. Biz də bu şəkildə uşaqlar cədval qurasıyıq. Gəlin quraq. Deməli, əvvəlcə y bölü x bölü 3 üçün quraq, gəlin bunu, bu cədvəli. X, Y. Bax, məsələn, X üçün ixtiyar ədədlər seçə bilərəm, yəni. İstədiyim kimi seçə bilərəm. X üçün seçək, tutaq ki, 3.15-i. Gəlin 3.15-i 3-ə bölək görə nə alınır? 3.15 bölünsün 3. 3-ün içində 3 bir dəfə, bir dəfə 3-ün 3. 1-i düşürdüm. 1-də 3, 0 dəfə. 0 dəfə 3-ün 0. 15-də 3, 5 dəfə. 5 dəfə 3-ün 15. Alındı 1.5. Deməli, y oldu 1.5. Yazıq. İndi x üçün başqa bir ədəd tapaq. 3-ə bölünən başqa bir ədəd. Məsələn, 6.18. Ya da 100-də yazdıq da. İndi, məsələn, 61.18 deyə. Gəlin də buna baxaq. Görə nə alınır? 61.18-i bölə 3-ə. 6-da 3, 2 dəfə. 2 dəfə 3-ün 6. 1-də də 3, 0 dəfə. Artıq tamı axırına gəlib çatdıq deyə vergülümü yazmalıyam. 0 dəfə 3-ün 0. 18-də də 3, 6 dəfə. 6 dəfə 3-ün 18. Deməli oldu 20.6. Başqa bir ədəd tapa bilərik. Məsələn, 5.142 deyə, belə deyə. Gəlindir, bunu da bölə, 5.142 bölünsün 3. 5-də 3, bir dəfə, bir dəfə 3-ün 3. Tamı böldüm, vergülümü yazmalıyam. İndi 1-i düşürürəm aşağı, 21-də 3, 7 dəfə, 7 dəfə 3-ün 21. 4-ü düşürəm aşağı, 4-də 3, bir dəfə, bir dəfə 3-ün 3. 2-ni düşürəm aşağı, 12-də 3, 4 dəfə, 4 dəfə 3-ün 12. Və cavab 1.714, 1.714 olacaq. Bu şəkildə uşaqlar çoxlu ədədlər tapmaq olar. İndi burada 1, 2, 3, 4 dənə tapıb deyə, gəlin biz də 4 dənə tapaq. İndi 4-cünü tapaq görək nə alınır? Məsələn, x-ə nə verə bilərik burada? X-ə verə 7.2 verək gəlin. 7.2-ni bölə 3-ə. 7-də 3, 2 dəfə. 2 tam dəfə. 2 dəfə 3-ün 6. 7-dən 6 çıxan da 1. 2-ni düşürdüm. 12-də 3, 4 dəfə. 4 dəfə 3-ün 12. Cavab oldu 2 tam 10-da 4. Deməli, bir dəfə 1000-də götürdü. Bir dəfə 10-da, bir dəfə 100-də götürdü. Sonra yenə də 10-da götürdü. Yəni, həm 10-da götürdü, həm 100-də, həm 1000-də bir 10-luq kəsir götürüb verilmiş cədvəlimizi qurduq. İndi bunu x bölü 6 üçün də eləyə bilərik. X bölü 6 üçün də eləyək gəlin. Y bərabərdir x bölü 6 üçün bir cədvəl quraq. Gəlin bu cədvəldə başqa cür quraq. Yəni, sırf burada verilən kimi qurmaya da bilərik. İndi belə quraq uşaqlar gəlin. X, Y. Bu dəfə də belə uzununa quraq gəlin. 3, 4. Y bərabərdir x bölü 6 üçün cədvəl qururuq. İndi mən burada x-ə versəm,
x'e versem 1 tam %7. Ya 1 tam %7 eləmiyə. 1 tam %2 deyə. Gəlin 1 tam %2-ni bölək 6-ya. Görək nə eləyir? 1 tam %2 bölünsün 6. 1-in içində 6 yoxdur. 0 dəfə. 0 dəfə 6-nın 0. 0-ı düşürdüm. Onda 6 bir dəfə. 1 dəfə 6-nın 6. 2-ni düşürdüm. 42-də 6 7 dəfə. 7 dəfə 6-nın 42. Cavab 0 tam %17. Yazıq. Y-in yerinə yazıq. Sonra x-ə seçə bilərik. Məsələn, 7 tam onda 2-ni. İndi 7 tam onda 2-ni 6-ya bölə. 7-də 6 bir dəfə. 1 dəfə 6-nın 6. 7-dən 6 çıxanda 1. 2-ni düşürdü. 12-də 6. 2 dəfə 2 dəfə də 6-nın 12. Və cavab oldu 1 tam onda 2. Sonra nə seçə bilərik ki, 6-ya bölünən ədəd olsun. Məsələn, 5 tam 1000-də 4 seçə bilərik. 5 tam 1000-də 4 bölünsün 6. 5-də 6 0 dəfə. 0 dəfə 6-nın 0. 5-dən 0 çıxanda 5. İndi bu 0-ı düşürürəm. 50-də 6, deməli 7 dəfə, 8 dəfə. 8 dəfə 6-nın 48. Ondan 8 çıxanda 2. İndi bu 0-ı düşürürəm. 20-də 6, 3 dəfə. 3 dəfə 6-nın 18. Ondan 8 çıxanda 2. İndi 4-ü düşürürəm. 24-də 6, 4 dəfə. 4 dəfə 6-nın 24. Və cavab alacaq 0 tam 1834. 834. Və gəldik 4-cü mərtəbəyə. Deməli ki, nə tapa bilərik burada ki, 6-ya bölünən bir ədəd olsun? Məsələn, 6-ya normal şəkildə bölünən ədədlər nə ola bilər? Gəlin bir dənə də 0 tam 0, 126, yəni 0 tam 10.000-də 126 yazıq. Gəlin bir dənə də 0 tam 10.000-də 126-nı 6-ya bölək. 0 tamın içində 6, 0 dəfə. 0 dəfə 6-nın 0. Bu 0-ı düşürəm. 0-də 6 yenə 0 dəfə. 0-də 6-nın 0. İndi 1-i düşürəm. 1-də 6 yenə 0 dəfə. 0-də 6-nın 0. 2-ni düşürəm. 12-də 6 2 dəfə. 2-də 6-nın 12. 6-nı düşürəm. 6-da 6 1 dəfə. 1 dəfə 6-nın 6. Bölünmə başa çatdı və cavabımız oldu. 0 tam 10.000-də 21. 10.000-də 21. Beləliklə də uşaqlar, 3-cü çalışmada verilən y bölü x bölü 3 üçün və y bölü x bölü 6 üçün x-a şərtə uyğun olaraq x-a onluq kəsirlər verməklə, onluq kəsir qiymətlər verməklə y-in qiymətlərini hesabladıq və buna uyğun cədvəlimizi qurduq. Hər ikisinə uyğun da cədvəlimizi qurduq. İndi gəldi 4-cü çalışmaya. 4-cü çalışmada nə deyilir görəsən? Tutumu 2-dən %75 litr olan şirə hər birinə bərabər miqdarda olmaqla 5 şüşə qaba boşaldıldı. Hər qab eşyanın miqdarını tapın. Deməli, beş şüşə verilir. Bu bizim birinci şüşəmiz. Bu bizim ikinci şüşəmiz. Bu bizim üçüncü şüşəmiz. Bu da bizim dördüncü şüşəmiz. Və beşinci şüşəmiz. Uşaqlar. 1, 2, 3, 4, 5 şüşə verilir. 2 tam %75 litr olan şirə. Bu 5 şüşəyə boşaldılır. Bax. Bu şirə, uşaqlar, 5 şüşəyə boşaldılır. Və burada biz nəzərə almalıyıq ki, şüşələrin hər birinin həcmi eynidir. Yəni, eyni şüşələrdir bunlar. İndi 2 tam %75 litri eyni şüşələrə, eyni 5 dənə şüşəyə boşaltmaq o deməkdir ki, 2 tam %75-i 5-ə böləcək, uşaqlar. İndi 2 tam %75-i 5-ə böləcək gəlir. 2 tam %75 bölünsün 5. 2 tam da, 2 tam da. 5 neçə dəfədir? 0 dəfə. 0 dəfə 5-in 0. 7-ni düşürdü. 27-də 5, 5 dəfə. 5 dəfə 5-in 25. 5-i düşürdü. 25-də 5, 5 dəfə. 5 dəfə 5-in 25.
ve bölme sona çatdı. Deməli aldıq 0,55. 0,55 uşaqlar. Bərabərdir 0,55 litr. Deməli hər bir şüşəyə 0,55 litr şirə töküləcək. 0,55 litr, 0,55 litr, 0,55 litr, 0,55 litr, 0,55 litr. Gəldi uşaqlar 5-ci çalışmaya. Nə deyir 5-də? Bölmə əməli yerinə yetirilmiş, lakin vergülün yazılması unudulmuşdur. Səhvi düzəldi. A variantı. A variantında 8,2 bölünsün 2 bərabərdir. 41 verilib uşaqlar. 8,2-ni 2-yə böləndə 41 eləmir axı. Nəyə görə? Gəlin baxaq. 8,2-ni 2-yə bölək. 8,2 4 dəfə. 4 dəfə 2-nin 8. 0 qaldı. 2-ni düşürürük. 2 də 2. 1 dəfə. 1 dəfə 2-nin 2. Deməli 4,1 eləyir. Deməli burada vergül 4 ilə 1-in arasında olmalı idi. B variantında 3,81-i 3-ə bölü 127-də alıb. 127-də alıb. Gəlin baxaq görə əslində neçə eləyir. 3,81-i 3-ə böləndə 3,3 1 dəfə. 1 dəfə. 1 tam dəfə. 1 dəfə 3-ün 3. 8-də 3 2 dəfə. 2 dəfə 3-ün 6. 21-də 3, 7 dəfə, 7 dəfə 3-ün 21. Alındı 1,27. Deməli, vergül 1 ilə 2 arasında olmalı idi. Sonra uşaqlar C variantına baxaq indi. C variantında, yəni bu hansı oldu? 5-in. 5-in C variantı. 5-in C variantında uşaqlar 1,992-ni 8-ə bölür. Və 249 alır. Gəlin görə elə eləyirmi, yoxsa 1,992 bölünsün 8. 1 tamın içində 8, 0 dəfə. 0 dəfə 8-in 0. 9-u düşürə. 19-da 8, 2 dəfə. 2 dəfə 8-in 16. 9-u düşürə. 39-da 8, 4 dəfə. 4 dəfə 8-in 32. 2-ni düşürə. 72-də 8, 9 dəfə. 9 dəfə 8-in 72. 0,249 oldu. Deməli, aslında vergül 2-dən qabaqda olmalıydı. Bax, burada olmalı. Bura bir dənə 0 artırıb, belə yazmalıydılar uşaqlar. İndi gəldi, deməli ki, D variantına. D variantında nə deyilir? 9,45 bölünsün 5 bərabərdir. 189 verilir. 9,45-i gəlin 5-ə bölə. 9,5, 1 dəfə, 1 tam dəfə, 1 dəfə 5-in 5. 9-dan 5 çıxandı 4. 4-ü düşürək. 44-də 5, 8 dəfə. 8 dəfə 5-in 40. 4, 5-i düşürək. 45-də 5, 9 dəfə. 9 dəfə 5-in 45. 1,89. Deməli, vergül 1 ilə 8 arasında olmalı imiş. Y variantına baxaq. 11,916 bölünsün 9. Bərabərdir 1324 verilir. Baxaq görə elədir, yoxsa yox. 11,916 bölünsün 9. 11-də 9 bir dəfə. Bir dəfə 9-un 9. Bir tam dəfə oldu. 9-u düşürək. 29-da 9, 7, başlayın. 3 dəfə. 3 dəfə 9-un 27. 2, 1-i düşürək. 21-də 9, 2 dəfə. 2 dəfə 9-un 18. 36-da 9, 4 dəfə. İndi uşaqlar, vergül harada olmalı idi? 1 ilə 3 arasında olmalı idi. Bax, burada olmalı idi. Və nəhayət F variantına baxaq. 62,8 böl 8 bərabərdir 785. 62,8-i 8-ə bölə. 62-də 8 deməli 7 dəfə. 7 tam dəfə. 7 dəfə 8-in 56. 12-dən 6 çıxanda 6. 8-i düşürdü. 68-də 8 8 dəfə. 64. 8-dən 4 çıxanda 4. İndi 1-0 düşürək, 40-da 8, 5 dəfə, 5 dəfə 8-in 40. Deyərsiniz ki, mən bu 0-ı hardan düşürdü? Axı, mən sizə demişdim ki, onluq kəsirlərin axırına 0 artırıb silmək olur. Yəni, bura 0 yazıb silmək olur. Oldu 7,85. Sonra gəlir indi 6-cı suala. 6-cı sualda nə deyir? Avtomobil 3 saata... Deməli, 184,5 kilometr yol getdi.
Avtomobilin sürəti orta hesabla saatdə neçə kilometrdir? Gəlin bir dənə təkrarlayaq uşaqlar. Deməli ki, T zamandır. Zaman. S yoldur. V də sürətdir. Bizə deyir ki, 3 saata. 3 saata. Deməli zaman 3 saat imiş. Yəni T bərabərdir 3 saat imiş. Bir tam, bağışlayın, 184,5 kilometr. Deməli, yol 184,5 kilometr imiş. Sonra deyir ki, sürəti tapın. İndi sürətin düsturu da belədir. S bölünsün T. S nədir? 184,5. T nədir? 3-dür. Burada kilometrdir, burada saatdır. Yəni, 184,5-i 3-ə bölməliyik. Gəlin, bölə. 184,5 bölünsün 3. 18-də 3, 6 dəfə. 6 dəfə 3-ün 18. 4-ü düşürürəm. 4-də 3, 1 dəfə. 1 dəfə 3-ün 3. Artıq tam hissəni bölüb qutardığımı görə vergülü qoyuram. İndi burada 1 alındı. 5-i düşürürəm. 15-də 3, 5 dəfə. 5 dəfə 3-ün 15. Və cavabımız olacaq 61,5. 61,5 kilometr böl saat. Deməli, avtomobilin sürəti 61,5 kilometr böl saat olacaq. Bu, 6-nın birincisi. İndi 6-nın ikincisinə gələk uşaqlar. 6-nın ikincisində deyir ki, könül 4 rəngli karandaşa 1,18 manat, 3 qara karandaşa 1,13 manat pul verdi. Könül 1 karandaşa orta hesabla nə qədər pul verdi? Burada orta hesabdan söhbət getdiyinə görə uşaqlar, pulların sayını da toplayacağıq, karandaşların sayını da toplayacağıq, sonra onları bir-birinə böləcəyik. Yəni, könül 4 dənə rəngli karandaş alıb, bir də 3 dənə də qara karandaş alıb, cəmi 7 karandaş alıb. 7 karandaş. Sonra, 4 rəngli karandaşa 1,18 manat pul verib, 3 qara karandaşa 1,13 manat pul verib. Cəmi 8 ilə 3-ünü 11, 1 yadda, 1 ilə 1-i 2, o da 1. 3, 1 ilə 1-i 2. Cəmi 2,31 manat pul xərcləyib. İndi bu 2,31-i 7-yə bölməliyik. Görə 1 karandaşı nə qədər pul verib orta hesabla? Yəni 7 karandaşa orta hesabla 2,31 manat pul verib. Və 1 karandaşı nə qədər pul verəcək? Onda 2,31-i 7-yə böləcəyik. Gəlin, bölə. 2,31 bölünsün 7. 2 tamın içində 7, 0 tam dəfə. 0 dəfə 7-nin 0. 2-dən 0 çıxandı 2. 3-ü düşürdü. 23-də 7, 3 dəfə. 3 dəfə 7-nin 21. 1-i düşürdüm. 21-də 7, 3 dəfə. 3 dəfə 7-nin 21. Cəmi 0,33 alındı. 0,33 manat. Bu isə uşaqlar. 33 qəpik deməkdir. 33 qəpik. Deməli, bir karandaşa orta hesabından 33 qəpik. Pul düşür uşaqlar. Gəldi 7-ci çalışmaya. 7-ci çalışmada da nə deyir? 7-ci çalışmada deyir ki, Şahmər 2 yarışda cəmi 10,8 bal yığdı. 10,8 bal. Deyir ki, 1-ci yarışda, belə eləyə, bu 1-ci yarış olsun, bu da 2-ci yarış olsun. 1-ci yarışda topladığı bal, buradakı bal. İkincidən 2,4 bal azdır. Əgər ikinciyə x istəsəm, birincidə topladığı bal bundan 2,4 bal azdır. Bundan azdır. Azdır demək, çıx deməkdir. Nə qədər çıxacam? 2,4 çıxacam. Deməli, x çıx 2,4. Deməli ki, birinci yarışda və ikinci yarışda topladığı bu xalları da cəmləyəndə 10,8 eləyəcək. Şərtdə belə deyilir. Onca da biz bunları toplayaq. X çıx 2,4. Üstə gəl buradakı 2, bərabərdir 10,8. Bu x-lərə xurma kimi baxsa, 1 xurma, üstə gəl 1 xurma, elədir 2 xurma, 2 x. Çıxılsın 2,4, bərabərdir 10,8. İndi bu çıx 2,4-ü çəkiləcəm digər tərəfə müsbət işarənə. Belə də deyə bilərik, azalan, çıxılan fərq. Azalanı tapmaq üçün fərqin üzərinə çıxılanı gəlirlər. 2x, 2 vur x deməkdir. 8 ilə 4-də 12, 1 yadda. 0 ilə 2-ni 2, 1 də yadda 3. Bu 1-i də yazıram. 13,2. İndi vuruq, vuruq, hasil. Məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürlər.
13 tam 10'da 2'ni de 2'ye bölen de. Deməli 13'də 2, 6 tam dəfə. 6 dəfə 2'nin 12. Çıxanda 1 eləyir. 2'ni düşürdük 12 oldu. 13'də 2 yenə də 6 dəfə. 6 dəfə də 2'nin 12. Elə də 6 tam 10'da 6. Deməli x olacaq 6 tam 10'da 6. Bərabərdir 6 tam 10'da 6. Bəs 6 tam 10'da 6'dan 2 tam 10'da 4 çıxanda nə eləyəcək? 2 tam 10'da 4 çıxanda. 6'dan 4 çıxanda 2, 6'dan 2 çıxanda 4. 4 tam 10'da 2. Bu da 4 tam 10'da 2. Deməli cavabımız 4 tam 10'da 2 və 6 tam 10'da 6 olacaq. Cavab 4 tam 10'da 2 və 6 tam 10'da 6. Beləliklə də uşaqlar, bugün biz səhifə 102'də olan çalışmaları həll edib qutardıq. Uşaqlar, kanalıma abunə olmağı və like etməyi unutmayın. Sağ olun, gələn görüşlərə də.